Tədbirdə əvvəlcə Ulu Öndər Heydər Əliyevin və şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Ümummilli lider Heydər Əliyevin həyat yolundan bəhs edən video çarx nümayiş olunub. Qubadlı rayon icra hakimiyyətinin inzibati binasında Ulu Öndər Heydər Əliyevin Azərbaycanda birinci dəfə siyasi hakimiyyətə gəlişi ilə bağlı 14 iyul 1969-cu il müstəqil və qüdrətli Azərbaycanın təməlinin qoyulduğu gün mövzusunda təşkil edilən dəyirmi masada giriş nitqi ilə çıxış edən rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdi qeyd edib ki, ölkəmizin çox əsrlik dövlətçilik tarixində Heydər Əliyev epoxasının müstəsna yeri vardır. Ulu Öndər Heydər Əliyevin Azərbaycanda birinci dəfə siyasi hakimiyyətə gəldiyi 1969-cu ilin 14 iyul günü xalqımızın tarixi taleyində oynadığı misilsiz rolu ilə daim xatırlanır. Bu tarix Azərbaycanın xilasının birinci mərhələsi xalqın özünə qayıdış tarixidir. Dünya şöhrətli siyasi xadim öz müdrik fəaliyyəti ilə müasir tariximizin ən şanlı və parlaq səlnaməsini yaradıb. Ulu Öndər Heydər Əliyevin 1969-cu ilin iyul ayının 14-də Azərbaycan Respublikasına rəhbər təyin edilməsi taleyin Azərbaycan xalqına bir bəxşişi kimi dəyərləndirilir. Bu hadisə ölkəmizin tarixində uzun müddətli və sürətli inkişafın əsasını qoyub. Sovet rejiminin bütün xüsusiyyətlərinə dərindən bələd olan Heydər Əliyev Azərbaycanı düşmüş olduğu ağır vəziyyətdən çıxarmaq üçün qətiyyətli addımlar atmağa başlayıb. Ulu Öndər 1969-1982-ci illərdə milli kadr hazırlığı məsələsinin həllinə, təhsil şəbəkələrinin genişləndirilməsinə, bu sahənin maddi-texniki bazasının möhkəmləndirilməsinə nail olub. Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Təhmasib Rüstəmov bildirib ki, 1969-cu ilin 14 iyulu tarixə Azərbaycanın özünə qayıdışının dirçəliş və inkişaf yolunun başlanğıcı kimi düşüb. Çünki məhz həmin tarixdən etibarən Azərbaycana rəhbərlik edən Ulu Öndər Heydər Əliyev qüdrətli dövlət xadimi, mahir siyasətçi kimi Azərbaycanı nəinki keçmiş SSR-də və dünyada tanıdıb, həm də milli varlığımızı qoruyub saxlayıb. Digər çıxış edənlər Ulu Öndər Heydər Əliyevin Azərbaycan tarixində fenomen şəxsi olduğunu vurğulayaraq ətraflı məruzə ediblər. Tədbir diskussiya şəklində davam etdirilib. Rəhmiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.